Bir düşün, sən məqsədinə çatmağa can atırdın. Lakin bütün cəhdlərinə baxmayaraq, hadisələrin gedişi istədiyin kimi inkişaf etmirdi. Sənə rahatlığı bəxş edərək, istədiklərinə nail olmaqda sənə kömək edirdim. Məqsədinə doğru yarı yolda qalıb, səhvini anlamayanda belə, ən rahat çıxış yolunu təklif etmək üçün mən yanındaydım. Axı uğurum başqalarına da fayda və sevinç gətirirdi. Hətta özünü xoşbəxt və təhlükəsiz hiss edərkən də, arzuladığının çoxuna nail olduqdan sonra belə, bütün bunları itirə biləcəyini unutma. Əmlakını həmişə qoruyub və arxayınlığını təmin edib, sadiq bir dost olaraq sənə həmişə kömək edəcəm və həyatına rahatlıq gətirəcəm.